Kəlbəcər rayonunda məcburi köçkün düşən Mirsəlli Nərman Tərtər rayonunda məskunlaşıb 44 günlük müharibədə qaldığı ev ziyan görüb. Onunla birlikdə ona yaxın ailə Tərtər və Kəlbəcər rayonlarının məktəblərində yaşayır. Ailələr dəfələrlə köməkli üçün aidiyyatı qurumlara müraciət etsələr də heç bir müsbət nəticə ala bilməyiblər. Nərman Mirsəlli deyir ki, heç bir dövlət məmuru onlarla maraqlanmır və bunun üçün də ölkə başçısından köməkliyi istəyir. 44 günlük müharibədə Tərtər rayonunun Həsənqaya kəndində biz müvəqqəti məskunlaşmışdıq. 44 günlük müharibədə evim, daha doğrusu ona ev demək olmaz, yəni bir dam idi. Heç orada ümumiyyətlə yaşamaq mümkün deyildi. Amma bu 44 günlük müharibədə təmiz, yararsız vəziyyətə düşüb. Mən hal-hazırda məktəbdə qaldım. Bu müharibədən əvvəl də dəfələrlə icra nümayəndəmiz İlqar Qasımovun, Qaşqınkom Möhlət Nəzərovun, icra başçısı Müstəqim Məmmədovun qəbulunda olmağıma baxmayaraq dəfələrlə, hər dəfə mənə cobud danışıqla məni başlarından eləyiblər. İlqar Qasımov da məni üçə neçə il dalladır. Deyir ki, narahat olma, o bir ev tikilir, evlə təmin olmaysan, o daxalda yaşamağa davam edir. Sonra yani getdiniz, özünüz də çəkdiniz, yəni mənim o, hansı ki bu müharibədən əvvəl yaşadığım o damı, yəni orada heç insan yaşayası bir yer yoxdur. İndi də müharibədən sonra dövlət başçımızın Allah canını sağ eləsin, bu müharibədən əziyyət çəkənlər üçün maddi yardım ayırıb. Bu adamlar komissiyanı oraya aparıb, bunlar mənə konkret bir qərəzli yaxınlaşırlar da, aparıblar. Mən özüm orada olmadığıma görə komissiyaya mənim evimi, o hansı ki evimi deyəndə də biraz şey çıxır. Yəni yaşadığım o damı göstərməyiblər. Mənə deyir ki, sən gərək orada olmalıydın, o damda yaşamalıydın. O insan yaşanması vəziyyətdə olmayan damda. Kim deyir? İlqar Qasımov. Deyir ki, bacı deyir ki, orada yaşamalıydı ki biz onu qeydiyyat alaq. Mən də deyirəm ki, sən Sovet sədrisən. Mən orada necə yaşayayım ki? Orada yaşanması bir vəziyyət yoxdur axı. Deyir ki, məndən nə gedir, get, nə inirsən elə. Mən sana heç bir köməkdarlıq eləyə bilmərəm. Orada yaşamalıydın. Bu soyuğun günündə o yaşanması çətin vəziyyətdə olan bir ev, otaq şeydə, damda. Mən də gəlib səni komissiyaya salmalıydım. Cənab prezident, mən buradakı məmurlara müraciət, o qədər müraciət eləmişəm, o qədər məni aldadıblar, o qədər məndən cobu tərəfdar eləyiblər ki, mən məcbur qalıb sizə müraciət eləyirəm. Sizdən artıq dərəcədə xahiş edirəm. Adiyyəti qurumlara göstəriş verəsiniz. Bu məmurlar haqqında tədbir görsünlər. Bunlar sizin insanlar üçün ayırdığınız maddi yardımı da basıb yeyirlər. Hansı ki o müharibədən əziyyət çəkənlər üçün ayırdığınız o 1000 manatı, nə qədər pulları bu insanlar mənimsəyiblər. Deyirlər ki, sən gəlib qeydiyyatdan keçməmsən, sənə heç nə düşmür. Bunlar üçün məni elə bir həddə çatdırıblar ki, üçün mən intihar eləmək üçün fikrindəyəm. Məcburam ki, mən ya intihar eləyim, ya da ki, bu insanlar haqqında, cənab prezident, siz bir tədbir görəsiniz ki, bizim haqqımız verilsin. Sizdən artıcı da xahiş edirəm, bu barədə bizə köməkdarlıq eləyəsin. Cənab prezident, bu məmurlar hər dəfə bizə deyirlər ki, o kişinin torpaqlarını zanlıb, şükür Allaha, yəni 44 günlük müharibədə başda siz olmaqla ordumuz, bu bizim torpaqlar alındı, şükür Allaha. Yəni o 44 günlük müharibədə mən özüm də həmişə ordumuzun yanında olmuşam. Cənab prezident, bugün səhər məktəblər açılacaq. Bu insanlara, bu məmurlara mən dəfələrlə müraciət edirəm. Bizə köməkdarlıq eləmirlər. İnşallah torpaqlarımıza biz yəni tez bir zamanda qayıtmaq istəyirik. Amma bu məmurlar bizə müvəqqəti yaşamağa bir yerlə təmin eləmirlər. Sabah məktəblər açıldı, biz harada yaşamalıyıq, necə yaşamalıyıq? Mən məcburam ya, belə deyək, ya özümü intihar edeyim, ya da ki, gedim icra hakimiyyətinin qabağına, üçün məni o həddə çatdırırlar. Bezin töküm özümü yandırım. Yəni, bu insanlar konkretli bizə işgəncə verirlər. Yəni, bizim haqlarımızı yeməklə bizə işgəncə verirlər. Məsələ ilə bağlı video materialda adı keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.